Uşaqlar Kupasının müzakirəsində tanınmış Fuad Abbasov oldu, qanunsuz həbsi məsələsidir. Bildiyiniz kimi Fuad Abbasov Moskvada həbs olunub və onu deportasiya olunmalıdır bu günlərdə. Və biz bundan əlaqədar bu müəyyən mövzu ilə bağlı müəyyən müzakirə apardıq. Bu müzakirədə iştirak edir tanınmış hüquqşünas Namizəd bəy Səfərov və tanınmış hüquqşünas Fəxrəddin Mehdiyev. Fəxrəddin bəy, bu Fəxrəddin Məmmədov başdır. Fəxrəddin bəy, bu yaxınlarda Azərbaycanda bu məsələ ilə bağlı çox ciddi müzakirələr getdi sosial şəbəkələrdə. Bizdə müəyyən aksiyalar keçirildi. Bu aksiyalardan biri də Rusiya səfirliyinin qarşısında keçirildi. Bildiyim qədər may ayının 22-si, 23-i, 24-i orada bu piketlər keçirildi. Hətta orada əvvəl deyəsən səfir deyil, hardasa köməksiz, kimisə çıxıb sizinlə qarşılaşdı, siz müraciətləri təqdim elədiniz olaraq. Və bu məsələ ilə nə qədər orada bu proseslərin bir yerdə xahiş edəmişsiniz, münasibət bildirəm. Mən də öz növbəmdə dəyərli izləyicilərimizi salamlayıram. Mətləb bəy, belə hesab edirəm ki, ictimaiyyətdə, Azərbaycan ictimaiyyətində Fuad Abbasov barədə, kimliyi barədə daha doğrusu və onun fəaliyyəti barədə, jurnalist kimi, bloger kimi fəaliyyəti barədə, yoxsa diaspor nümayəndəsi kimi fəaliyyəti barədə o qədər də bir məlumat yoxdur. Bir neçə kəlmə bu barədə deyim, ondan sonra siz dediyiniz məsələlərə və hüquq məsələlərə ətrafa toxunacaq. Deməli, Fuad Abbasov Azərbaycan Respublikasının vətəndaşıdır, Bakı şəhərində anadan olubdur, ali təhsilli jurnalistdir. Bu adam bir müddət Türkiyənin tanınmış Anadolu Xəbər Agentliyinin Rusiya təmsilçisi işləyirdi. Özə o zamanlarda işləyib ki, Rusiya ilə Türkiyənin arasında məlum Rusiyanın hərbi təyyarəsinin vurulması məsələsinə görə çox pis münasibətlər vardı. Orada Türkiyə üçün çox böyük işlər gördü. Türkiyənin, yenə deyirəm, Anadolu Xəbər Agentliyinin nümayəndəsi olaraq. Bundan sonra münasibətlər Rusiya ilə Türkiyənin arasında münasibətlər qaydaya düşəndən sonra nə səbəbdənsə Fuad Abbasova ehtiyac duymayıblar, onun Anadolu agentliyindəki təmsilçiliyinə xitam veriblər. Bundan sonra Fuad Abbasov keçirdi Türkiyənin İxlas Xəbər Agentliyinin Rusiya üzrə nümayəndəsi kimi fəaliyyət göstərdi. Qısa müddət sonra buna da ehtiyac duymayıblar, buna da xitam veriblər ki, artıq Rusiya ilə Türkiyə arasındakı münasibətlər düzəlibdir. Amma yenə deyirəm ki, o gərgin anlarda Türkiyə üçün Rusiyada çox iş görürdü Fuad Abbasov. Bu İxlas Agentliyinə də fəaliyyətinə xitam veriləndən sonra bu adam müstəqil jurnalist kimi milli və millətlərarası məsələlər üzrə ekspert kimi, eyni zamanda bloger kimi Rusiyada çox yaxşı tanındığına görə onu tez-tez Rusiya kanallarında talk show-lara, müxtəlif verilişlərə, müxtəlif konferanslara dəvət ediblər. Hətta özünün kanalı da var. Bəli, Misra TV kanalı da vardı. Yəni son vaxtlar, son 2 ildə bu adam müstəqil jurnalist kimi fəaliyyət göstərdi. Eyni zamanda bir Azərbaycanlı olaraq, qeyrətli Azərbaycan vətəndaşı olaraq görür ki, Rusiyadakı bizim diaspora dağınıq vəziyyətdədir. Vətəndaşlarımız orada işgəncələrə məruz qalırlar, əsassız həbslər baş verir. Müxtəlif çətinliklərlə üzləşirlər. Diaspora tərəfindən də bunlara lazım köməklik göstərilir. O öz təşəbbüsü ilə bir növ öz fəaliyyət qaydasında. Bu istəyir ki, diaspor təşkilatımızı orada diasporamızı təşkilatlandırsın. Bir normal bir diaspora siz mətbuatdan hamı bilir ki, bizim orada gah Abbas Abbasov, gah Hüseyin Sadıqov, gah Mehriban Sadıqova, indi də Ağadadaş Kərim Badlı birini atıblar ortaya, hansı ki o qızını erməniyərə verirdi, həyat yoldaşı da ermənidir. Hətta deyir, anam sağ olsaydı, anam deyir. Anam deyir, bəli. İndi bu adam ortaya çıxır ki, mənəm burada diasporanın rəhbəri. Deməli, bu adam da istəyir ki, bir normal diaspora təşkilatı qursun. Özü də kifayət qədər Azərbaycanlılar arasında hörməti olan adam olubdur, Fuad Abbasov. Elə indi də var hörməti. Fəxrəddin müəllim, sizin liderinizin qüvvətinə, yəni biz Fuad Abbasovu daha çox son zamanlar, son bir neçə ayda ekranda fəaliyyəti ilə tanıyırıq. Və doğrudan da bu Rusiyanın mərkəzi bir neçə telekanalında o siyasi müzakirələrlə bağlı, dünya siyasətinin müxtəlif aspektləri ilə bağlı müzakirələrdə Fuad Abbasov olduqca bir fəal, yəni bir mövqe tutmuşdur. Həm də türkçülük, azərbaycançılıq
nöqteyi nəzərindən olduqca fəal işlər görürdü. Yəni biz bu insanı bu nöqteyi nəzərindən tanıyırıq. Ona görə siz çox düzgün qeyd elədiniz ki, cəmiyyət arasında buna qarşı münasibət tək deyil, yəni müxtəlif münasibətlər var. Ona görə də siz çox gözəl buna aydınlıq gətirdiniz. Elə Rusiyada yaşayan soydaşlarımız da Fuad Abbasov məhz əsasən o televiziya, Rusiya televiziya kanallarındakı gözəl çıxışlarına görə Azərbaycanı, Türkiyəni, qardaş Türkiyəni yaxşı müdafiə elədiyinə görə Yəni, Rus dilində çox gözəl bilir, bəli. Siyasi savadı var, hüquqi savadı var və o müzakirələrdə çox aktiv şəkildə özünü biruzə verirdi. Digərlərinin yəni, münasibətlərdə, yəni o araşdırmalarda onun söylədiyi fikirlər daha üstün mövqe ilə bizə çatdırırdı. Bugün yəni, Rusiyada onun qədər Fuad qədər bu məsələlərin faal iştirakçısı, bilicisi yəni, yoxdur. Və istərsəməz bu həm erməni diasporanı narahatdır. Yəni bizim əsli Azərbaycanlı olub, amma faktiki erməni xislətli adamlar ki var. Onlar da istəyirlər bütün vasitələrlə çalışırlar ki, onu sıradan çıxarsınlar və buna da qismən nail olurlar. Ona görə qismən deyirəm ki, Fuad da Azərbaycan tanıyır. Fuad vətənpərvər bir insandır. Düzdür, Azərbaycanda gedən proseslərə bir jurnalist kimi onun belə bir şəri olmazdı, müdaxiləsi olmazdı. Amma bizim bilirlər ondan çox Rusiyada Azərbaycanın və Türkiyənin mənafeyini qoruyan bir cəsarətli jurnalistidir. Yəni, dəfələrlə bunu biz şahidə oluruz. Siz dediyiniz kimi, yəni Rusiya televiziyasında biz bilirik ki, belə siyasi verilişlər, müzakirələr tez-tez gedir ya və cəmaat arasında da, əhali arasında da populyarlıq qazanıbdır. Və Azərbaycan Türk mövqeyinin orada aparıcı bir mövqeyə çıxaran Fuad olurdu. Yəni, o boşluq var idi ki, bizim mövqeyimizi dünya ictimaiyyətinə ilə olsun Rusiya ictimaiyyətinə eşəngi dövlətlər arasında o boşluğu elə bir ki, doldurdu və bizim mövqeyim, haqlı mövqeyimizin o tamaşaçılara çatdırmasında mühüm rol oynadı. Deməli, Məhzət bəy, bu Fuad Abbasova qarşı təzyiqlər hardan qaynaqlandı, niyə başladı birdən-birə? Bu ilin təxminən yanvar-fevral aylarına qədər Fuad Abbasov gördü ki, Azərbaycanlıların diasporası deyilən bir şey yoxdur Rusiyada. Dağınıq, kör təbir sürətlə, partizan sayağı, öz başına yarışmalar var filan var. Bu istəyir bunları birləşdirək. Fəxri müəllim, çox təəssüf ki, yəni biz böyük, bu məsələni müzakirə eləyəndə əlbəttə ki, Fuad Abbasovun diaspora təşkilatların birləşdirilməsi, o dağınıqların aradan qaldırılması uğrunda o çarpışmasını önəmə çəkirik. Doğrudan da bir diqqətlə baxsaq, bir çox ağırlı yerimizdir dünyada, ayrı-ayrı ölkələrdə olan diaspor təşkilatlarının dağınıqlığı məsələsi. Onların elə bir ki, qəsdən Azərbaycandan idarə olunmaqla birbirlərinə qarşı bir gidişmə bir pozisiyadadırlar. Elə bir ki, Fuad istəyirdi ki, bunlara bir aydınlıq gətirsin, bunların səbəblərini aradan qaldırsın. Bu da kimlərə isə bani eləmirdi, sərf eləmirdi. Təsəvvür edin ki, bu adam unikal bir addım atdı, internet səs verməsi keçirdi. Hər bir adam özü son dərəcə şəffaf keçirdi onu. Fevral ayında keçirdi onu. 1.500.000 adam bu səs verməyə iştirak elədi. Özü heç kim saxtakarı ilə orada kimisə vəzinə səs verməyə ilə filanla iştirak edə bilməzdi. Bu istisnod 1.5 milyon Azərbaycanlı Rusiyada yaşayanlar səs verməyə iştirak elədilər. Diasporanın vəziyyəti bu arada. Diaspora və kimi diasporanın rəhbəri görmək istəyirsiniz. Orada konkret adı yazılmamışdır. 90% yazdılar ki, cavab verdilər ki, səs verməyə iştirak edin, Fuad Abbasovun özünü görmək istəyir. Bu da kimlərsə qani eləməyibdir da? Artıq Bakıda işə düşdülər. Bakıda işi başa düşdülər ki, orada kimsə ortaya çıxdı. Fuad Abbasov, bu adamın təşkilatçılıq qabiliyyəti var. Bu səhərləri Azərbaycanda prezident seçkiləri olacaq, deputat seçkiləri olacaq, nəmunə. Oradakı yaşayan Azərbaycanlıların səsi də var. Bu adam təşkilatlandıra bilər orada yaşayan Azərbaycanlıları. Bu cürə səs verilər, petisiya təşkil eləyə bilər. Azərbaycanlar növbədən kənar prezident seçkiləri keçirilsin. Bizim hakimiyyətsiz o qədər də ağız hesab eləməyim. Bunlar özlərinə ziyan eləyən şeyi çox qabaqcadan görürlər. Və bunlar düşündülər ki, Fuad Abbasovu aradan götürsünlər. Nə cür aradan götürsünlər? Təbii ki, fiziki məhv etmənə yox, bax bu cürə. Elə bu aradan götürmək fiziki məhv eləməyə bərabər az qala bir səviyyədə bu həyata keçirilir. Bunu nə edir? Bunlar başladılar. Erməni yalan söhbətdir. Heç bir erməni Fuad Abbasovdan şikayət eləmiyibdir hüquq mühafizə orqanlarına. Şikayət edənlər. Onlar şikayət edənlər də var. Şikayət edənlər Fuad Abbasov Azərbaycanlılardır. Deməli, görünür ki, knopka buradan basıldı.
Rusiyanın müxtəlif şəhərlərində, Tambovda, Rostovda, Kamçatkada, Saxalinda, Moskvada, Riyazanda harda gəldi? Tapdılar azərbaycanlılar, Azərbaycan cəmiyyəti adlı, Azərbaycan icması adlı. Güya ki, əslində bəlkə də 20 onlar bunlar müraciət edənlər eyni vaxtda Rusiya Federal Təhqiqatlar xidmətinə, Federal Təhqiqatlar PSP deyilən İtaliya, yəni bizim milli təhqiqəsizlik. Yəni bu barədə faktlar var. Bəli. Və eyni vaxtda müraciət elədilər. Rus Moskva vilayətinin bir rayonu var, hansı ki Fuad Abbasov orada qeydiyyatdadır, orada yaşayır. O rayona ki, bu adam Rusiya-Azərbaycan münasibətlərinə, nə bilim, Azərbaycanlılarla ermənilərin barışması məsələsinə kölgə salır. Mani olur. Təsəvvür edin, 20 müraciətin, 30 müraciətin, müxtəlif Rusiyanın müxtəlif şəhərlərində gəlir. Hamısının məzmunu eynidir. Demək, kim tərəfindən sənə təşkil olunur? Bu da kim eləmdir? Yenə deyirəm, Azərbaycan hakimiyyəti ustadır belə şeylərə, zəhmətkeş məktubları təşkilərindən ustadır. Yəni, hüquqi əsası verdilər. Onda belə çıxır ki, Fuadın Moskvada deportasiya adı ilə həbs olunmasında ən başıca maraqlı olan şəxs Azərbaycan hakimiyyəti. Azərbaycan siyasətçisi. Maraqlı olan tərəflərdən biri. Mən deyərdim ki, elə burada bir neçə mənbənin istinad edilməsi düzgün deyil. Mən deyək ki, burada əsas rol oynayan elə bir nəfərdir, kimdirsə. Ya Rusiya hakimiyyətidirsə, biz onu izah eləməliyik. Ya da Azərbaycan hakimiyyətidirsə, Fəxrəddin Bəylinin dediyi kimi məntiqi nəticə çıxır. Bu müraciətlərdən başqa, Fəxrəddin Bəy, bir dənə də sizin dediklərinizə təsdiq edən fakt var. O da ondan ibarətdir ki, bu gedən proseslərdə cəmaatın çox həqiqətən də çox ağırlı qəbul edib bu prosesdə nə Azərbaycan Rusiyadakı səfirinin səsi çıxmadı, nə Azərbaycan rəsmilərindən bir xəbər çıxmadı. Aha, bax bunlar da onu təsdiq edir ki, bu özü də bir daha təsdiq edir ki, Azərbaycan tərəfi bu işdə maraqlıdır. Mən bir sizə bir fakt da deyim. Bu fakt heç yerdə qeydə alınmayıb. Mənə zəng olub, mənə deyiblər ki, o zəng edən şəxs deyib ki, bir vaxtlar mən də müəyyən videolar göndərdim Fuad Abbasova, əlaqəmiz vardı və bu günlərdə Fuad Abbasova tutulandan sonra Moskvada mənə, Moskva nömrəsinə zəng elədilər və soruşdular ki, sən kimsən? Amma Azərbaycan ləhcəsini deyir soruşdu. Moskva, Rusiya telefonu. Deyir, mən dedim ki, bəs siz kimsiniz? Deyir ki, biraz hazır edir, sonra haqqı verir. Ondan xahiş edin, geçsən poçtdan çıxar o telefon nömrəsini. Biz araşdıraq, görək bu kim zəng edir. Gedib o da adresiyada deyirlər ki, əgər siz zəng edəsəydiniz, o sizin nömrə düşə bilərdi bura. Oradan zəng edir. Baxın, mənə şimdi özü də düzgün dönür. Fərqi nədir, haradan zəng edirlər. O zəng hissiyyətdə ondur haradasa. Amma onu demədilər. Əslində biz onu... Göstərir ki, bu hakimiyyətin bu işdə rolu var, əli var və susmağı bir daha bunu sübut edir. Hakimlərin sondakı gedişi də sübut elədi ki, Azərbaycan hakimiyyəti Fuad Abbasovun həbsində digərlərindən daha çox dediyimiz, şübhələndiyimiz mənbələrdən daha çox Azərbaycan hakimiyyətindən biz şübhələnirik və Fuadın həbsindən sonra da ki, Azərbaycanın Moskvadakı səfirliyi, Azərbaycan hökumətinin öz vətəndaşına sahib durmaması kimi faktlar bir daha təsdiq elədi ki, bu məsələlərdə bəli, Azərbaycan hakimiyyətlə maraqlıdır. Siz dediyiniz o versiyanın üzərində mən bir də qayıtmaq istəyirəm ki, Azərbaycan çox qəribədir ki, məsələn, biz baxırıq da dünyanın bütün xalqlarının, xaricdə yaşayan vətəndaşlarının diaspor təşkilatları var. Dünyanın bütün ölkələrinin. O cümlədə Azərbaycanın Rusiyada, Ukraynada, keçmiş Sovet məkanı ölkələrində, eyni zamanda da Avropanın ölkələrində diaspor təşkilatları var. Lakin baxanda yeganə bəlkə də dünya ölkəsi ki, dünya xalqıyıq ki, bizim diaspor təşkilatlarımızın hamısı dağınıq formada bir-birlərinə qarşı mübarizədə, didişmədə, çəkişmədədirlər. Vahid bir mərkəzdən onlar idarə olunmurlar, onlarda vahid, birlik, mütəşəkkillik yoxdur. Mənə gəlir ki, bütün bunların hamısının bu gündə olmasının həm günahkarı, həm səbəbkarı, həm də bunda maraq güdən Azərbaycan dövlətidir. Necə ki, Azərbaycanın daxilində bütün məsələlər... Azərbaycan hakimiyyətidir, bəli. Azərbaycan hakimiyyəti istəmir ki, yəni xaricdə yaşayan soydaşlarımız da dünyada baş verən hadisələri izləyirlər. O cümlədə ən çox onları maraqlandıran Azərbaycanda baş verən hadisələrdir. Onlar da görürlər ki, bu ölkə əldən gedir. Bu ölkənin hakimiyyəti nəinki xaricdə yaşayan o soydaşlarımızın, hətta Azərbaycanın özündə yaşayan vətəndaşların qayğısına qalmır. Xaricə gedən vətəndaşlarımızın da əksəriyyəti ölkədən baş götürüb qaçanlardır. Onlar bu ölkədə normal bir şərait, həyat şəraiti işləmək üçün imkan olsaydı, onların əksəriyyəti heç çıxıb xaricə getməzdilər. Və onlar diqqətlə Azərbaycanda baş verən hadisələri
nəzərdən keçirirlər, müşahidə edirlər. Onlar da görürlər ki, Azərbaycanda nələr baş veribdir. Və Azərbaycan dövləti bu gün həmən o bütün gücünü qoyubdur. Milyonlarla xərcləyir ki, bəli, Azərbaycan hakimiyyəti, Azərbaycan hakimiyyəti milyonlarla pul xərcləyir ki, o diasporada olan vətəndaşlarımız arasında ziddiyyət yaransın. Onları görürsünüz, bax qaçırır, erməni dərmanına su tökən, bilmirəm hansı adlarla güya ermənilərdən xarici qüvvələr tərəfindən maliyyələşdirilən adlarla ölkəmizdə onları qaralayırlar. Bax, mən bunun da fəadın həbsini də mənbəyini mən bunu da görürəm. Azərbaycan hakimiyyətinin xisləti belədir. Bunlar həmişə parçala hökmüsür. Bunlara bu siyasətlə hərəkət edirlər. Ona görə də orada vahid diaspora, təşkilatlanmış diaspora olması sərf eləmir. Amma bu bədbəxtlər başa düşürürlər ki, bir əksinə, indiki bu çətin vəziyyətimizdə bizə elə təşkilatlanmış diaspora lazımdır. Biz ideoloji mübarizədə ermənilərdən çox-çox geriyik. Başqalarının, Ruslarının özündən çox-çox geriyik. Güzəldi, konkret olaraq. Bəli, indi mən Fuad Abbasovun demək olar ki, iştirak elədiyi bütün o talk show-ları izləmişəm. Bu barədə daha çox ola bilsin ki, sizdən məlumatlayım. Məsələn, bu kimlərlə orada qarşılaşırdı? Rusiya Erməniləri Cəmiyyətinin prezidenti Levon Mukanyan. Çox hazırlıqlı adamdır. Erməni dostu gərək düzün deyəsən. Özü hayasızcasına hava, belə yalanı həqiqət kimi verir də? Həqiqət kimi qələmə verməyə çalışır. Rusiya Ermənilərin cəmiyyətinin sədridir. Bizim Azərbaycan cəmiyyətinin sədrini ora çıxmır. İkinci o ona da gəlir. İkinci erməni məsələ kimdir orada? Gevorg Mirzayan. Milli məsələlər üzrə, millətlər arası münasibətlər üzrə ixtisaslaşmış politologdur. Uzun illərdir Rusiyada yaşayır. Sergey Markarov adlı digər bir siyasi cəmiyyətçi. Və onlara dəstək verən Vladimir Solovyov kimiləri. Solovyovun verilişinə əsasən çıxırdı. Bilirsiniz, Veçersi Vladimir Solovyov, Rusiya bir telekanalına olan verilişlər. Sonra NTV-də Şezdesat oyunu bu verilişlərə çıxırdı. Sonra dəyərli masalar müxtəlif şəkildə, müxtəlif konferanslarda. Bax, bircə misal deyim, bir konferansda canlı göstərirlər. Konferans keçirilir, müxtəlif dövlətlərdən nümayəndələri Fuad Abbasov da dəvət ediblər. Gəldi, oturdu Fuad Abbasov yerində canlı veriliş idi. Oturanda gözünə sataşdı ki, orada erməni bayrağı var. Getdi erməni bayrağını götürdü, yerindən durdu. Oturandan sonra görmüşdü o bayrağı. Getdi erməni bayrağını oradan götürdü, qapını dalına atdı, zalın qapısını dalına atdı, turladı. Ondan sonra qayıtdı, gəldi, oturdu yerində. Heç kimsəsi çıxartmadı. Yəni orada ayrı dövlətin bayrağının olması, yəni bəli, qadağandır. Nəzərdə tutulmuyubdur. Və ya da erməni bayrağı varsa, müzakirə, millətlər arası münasibətlər müzakirə edirsə, Azərbaycanlı da olmalıdır, yaxud Türkiyəli də olmalıdır. Bu, cürət tələb edirdi bu eləmək. Özə təsəvvür edir, heç kimsəsini çıxartmaq. Bəlkə də onun ürəyində digər iştirakçılar var. Haqlıydı ona görə. Təqdir edilər ki, bəli, düzgün edirdik. Mən yenə deyirəm, çox hazırlıqlı adamlarla o qabaq-qabağa gəlirdi. İndi bizim deyək ki, iqtidarımızda ən hazırlıqlı adam belə götürək də siyasi, ictimai siyasi məsələlərdə Əli Həsənovdur. Şəxsən Əli Həsənovun dodağı 40 yerdən çatlayardı. Mən dedim o ermənilərdən o verilişdə qabaq-qabağa gəlsəydi. Əli Həsənov başlayacaqdı. Onun üçün Heydər Əliyev filan ildə doğuldu, müstəqil Azərbaycan qurdu. İlham Əliyev onun siyasi varisidir, iqtisadi nağıllar, nə bilim, analog olmayan inkişaf filan bunlardan danışacaqdı. Sonra keçəcəkdi Leyla Mehriban Əliyevan tərifləyəcəkdi, ondan sonra keçəcəkdi Leyla Əliyevan tərifləyəcəkdi, qutaracaqdı kiçik Heydərdə. O müzakirə olunacaq məsələyə də heç vaxt qalmayacaqdı. Bizimkilərin xüsusiyyəti budur. Amma bu Fuad Abbasov bu qədər hazırlıqlı bütün məsələlər üzrə. Orada indi aydın məsələdir. Azərbaycançılıq, türkçülük, millətlər arası, sonra Qarabağ məsələsi əsasən. Məlum bu məsələ tariximizi nə qədər gözəl analiz edirdi bu arada. Siz səhvdir, bura qədim Azərbaycan torpağı. Erməni heç vaxt burada yaşamıyordu. Bunlar burada köçürülmədi. Çox gözəl analiz edirdi. Çox təəssüf ki, onun həbsində olmasını həmən o verilişlərdən... Və yenə də bir misal gətirir, praktik misalı. Təsəvvür edin, o bir verilişdə 6 nəfər buna qarşı idi. O 6 nəfərin ikisi erməni idi, 4-ü Rus. İkisi bunun üstünə yürüdü. İkisi yürüdü bunun üstünə, bəli, yürüdü vurmağa. Təsəvvür edin ki, bu yerdən durdu, onların qabağına getdi. Bu da cəsarət tələb edən bir şey idi ki, bu aparıcı girdi araya, o Solovyov yalanından olsa, məsələn, girdi araya. Əslində, erməni pərəsdir. Solovyovu xatırlayırsınızsa, yaxınlarda gəlmişdi Azərbaycana.
İlham Əliyev səviyyəsində qəbul olundu. Amma heç biləcəklərinə keçən kimi Azərbaycanın əleyhinə yenə başladı. Burdan da yaxşı yəqin ki, onu bir hörmət izzətlə, takirüşün adına yola salmışdır. Bilə çıxır ki, rusların, ermənilərin və Azərbaycan hakimiyyətinin mövqələri üst-üstə düşür. Bəli, onların heç birinə, bu üçün üç qüvvənin heç birinə Fuadın orada Rusiya televiziyasında çıxması, o müzakirə mövzusu olan siyasi məsələlərdə öz bizim mövqeyimizi irəli sürməsi qanə eləmirdi bu üç qüvvənin üçün. Çox uzaqda deyil, Çeçenlərlə bizim arada olan... Bəli, arada bir mübahisə düşür. Azərbaycanlıların arasında olan mübahisə düşür. Mübahisə düşür. Fuad Abbasov yaxşı durmamışı. Görün, bunun nə qədər hörməti var Çeçenlərlə, Azərbaycanlı arasında. Girdi araya... Qazım, mən ən maraqlı məsələlərdən biri oldu ki, əslində Fuadla bağlı bu hadisələrin baş verməsi, ümumiyyətlə Rusiyada, Rusiya Federasiyasında, Moskvada olan bizim diaspor təşkilatlarının nə qədər zəif olduğunu bürüzə verdi. Və belə hətta çox bir qəribə bir fakt aşağı çıxardı ki, bizim ölkəmiz, yəni bizim hakimiyyət, Rusiyada bizim diaspor təşkilatının formalaşmasından, güclənməsindən maraqlı deyil. Fuadın həbsi bilavəsdə onu təsdiq edir. Bu, Fuad həbs olunmamışdan qabaq da ona baskılar oldu, təhdidlər oldu, yadınıza gəlir. O vaxtı Azər Fridov, Qurban bəy, bir sutka, demək olar ki, bir sutka onun müdafiəsini həsrlədi. Getdilər, Moskvada xüsusi adamlar getdilər, sonra Fuadı tapdılar. Yəni, ona çox təhlükə, çox böyük təhlükə vardı. Və orada mən şahid oldum ki, Rusiyada elə bir rayon, elə bir vilayət olmadı ki, oradan Fuadın müdafiəsi ilə bağlı müraciətlər olmazdı. Cəmaat həqiqətində çox belə həyəcanlı vəziyyət edir. Və bundan da başqa, dostlar, ən az-az yazı oldu ki, ən rus vaidisi oldu ki, Moskvada, Rusiyanın, o boyda Rusiyanın mərkəzində başqa ölkənin vətəndaşını tutub, onun qoluna qandal vurur, onu işgəncələr verirlər, ona fiziki xəsarlar yetirirlər. Bu yol verilməzdir. Əgər buna bu hakimiyyət dözürsə, də onda bundan da o tərəf yoxdur. Və bu həmin o mətləblə, Azərbaycan Konstitusiyasının, məsələn, hüquq tərəfinə keçsə, Azərbaycan Konstitusiyasının 53-cü maddəsində deyir ki, Azərbaycan dövləti onun ərazisindən kənarda müvəqqəti və ya daimi yaşayan Azərbaycan Respublikası vətəndaşlarının hüququ müdafiəsinə təminat verir və onlara hamilik edir. Bu hüququ təminatı, bu hamiliyi gördükmü biz bu işdə? Bunları bunu təşkil edəməsinlər, onun qəsdini... Heç ona düzəməlli vəkil də tapıb verə bilmədilər. Bir vəkil tapmışlar Erman Paşayev. Məlum oldu ki, Rusiya hakimiyyəti ilə əlaqədədir. Dedim, mən deputatdan namizədliyim vermişəm. Siyahıda ikinci adamam. Rusiyanın, Rusiya Dumasına deputat seçkilər olacaq. Nə olsun ki? Yəni, o nöqtəniz... Bu belə çəkildi. İndə birini tapıb qoyublar olayı. Bəli, sizə, yəni, bugünkü müzakirəyə... Yəni, dövlətimizin, namizədliyə gülsən sözünüz kəsin, dövlətimizin hüquq müdafiəsi belə getdi. Heç hamiliyini hüquq müdafiəsinə təminat verməyə hissəsini verirəm, konstitusiyada yazıldı kimi. O, və onlara hamilik edir. Hamilikdəki görürük, heç səsini çıxartmırlar, bir bəyanat vermirlər, bir nota vermirlər. Heç olmasa, Milli Məclisimizin deputatları səviyyəsində heç olmasa bir müzakirə olunmur. Müzakirə olunmur. Müzakirə deyil, müzakirə deyil. Həmişə o, istəyirəm, həmişə o millətin söhüşünə tuş gələn Araz Əlizadə dedi, Fuad haqqında dedi. Mənim üçün deyər o. Dedi ki, o Fuad Türkiyənin vətəndaşıdır. Onun nə işi var, bura Azərbaycan niyə gəlir? Azərbaycan vətəndaşı deyil, Fuad. Ya çıxardıqdı Araz Əlizadə onun vətəndaşlıqdan. O günlər fikir olanda onun atası, Fuadın atası o fikirdə iştirak edir. Yəni bu, necə Azərbaycan vətəndaşı? Bunların müdaxiləsi, bunların məsələ münasibəti bax bu cür olur. Digər hüquq aspektlərə toxunum, beynəlxalq səviyyəli normativ hüquqlara da toxunum. Deməli, Ümumdünya İnsan Hüquqları Bəyannaməsinin, hansı ki 1948-ci ildə BMT-də qəbul olunubdur, bu bəyannamənin 5-ci maddəsində birbaşa yazılıbdır. Heç kəs işgəncələrə, qeyri insani münasibətə, insan ləyaqətini alçaldan rəftara və cəzaya məruz qalmamalıdır. Eyni şey olduğu kimi, Avropa İnsan Hüquqları Konvensiyasının 3-cü maddəsində də yazılıbdır. Eyni də. Eyni şey olduğu kimi, Azərbaycan Respublikası Konstitusiyasının 46-cı maddəsində yazılıb. Orada yazılıb, heç kəs, yəni heç kəsdən də nəzərə tutulur, istəyən cinayət törətmiş şəxs olur. Hər hansı bir cinayət törətsən törət. İstəyən cinayət törətmədiyinə görə olsun. Hər hansı bir fəaliyyətlə əlaqədə olur. Cinayət törətmişsən, onu tutmağın qaydası var. Bu cürə video apar, video çəkdirən, dünya nümayiş etdirən, qoluna qanlar vurur,
başını az qala ağzını yerə dəyəcək. Yəni şəxsiyyətini alçaldıcı formada. Bəli. Ağzı torpağa dəyəcək səviyyəyə qədər başını aşağı yendirginən, qolların nə bilim qan burgun altında. Mən hesab edirəm ki, o hərəkətlər ki, Fuad üzərində həyata keçirilibdi, o təkcə Fuadın şəxsiyyətinə qarşı yönəldilmibdi. Yəni, bu da hər sistemində Azərbaycan vətəndaşlarına, Azərbaycan hakimiyyətinə qarşı münasibətin təzahürü idi. Bu o qandal, o qandal, o aşağılama, o həqarət. Mən deyərdim ki, Fuad Ələsgərova qarşı, Fuad Abbasova qarşı yox, Azərbaycan dövlətinin qarşı yoxdur. Azərbaycan milliyyətinə qarşı. Onun qoluna elə bilir, yox, Azərbaycan dövlətinin qoluna qandal. Bir şey maraqlıdır, əslində qalanda bugünkü gün Rusiya inzibati orqanlarının rəsmi məlumatı bundan ibarətdir ki, güya Fuad Abbasovu Rusiya Federasiyasında qanunsuz qaldığı üçün deportasiya olunur. Yəni cinayət törədirsiniz. Görənə kimi bir neçə telekanalda siyasi icmaçı kimi çıxış edib bütün dünyaya siyasi icma verən bir şəxs güya ki orada bir neçə gün artıq yaşamağa görə belə bir təhdidlərə məruz qoyulubdu. Alçaldıcı şəxsiyyətini alçaldıcı formada. Əgər doğrudan da o başlıca onun törətdiyi inzibati əməl deportasiya ilə nəticələnəcəksə, bunu adam kimi yaxınlaşıb demək olar ki, sizə 3 gün, 5 gün vaxt veririk, Rusiya Federasiyasının Moskvanı tərk edin. Bunun üçün insanı özdə o alçal şəxsiyyətinin alçaldığı formada həbs olunmasına heç bir ehtiyac yoxdur. Ona görə də məhz Azərbaycan dövləti, Azərbaycan hakimiyyəti öz vətəndaşını müdafiə edib, Rusiyaya qarşı dərhal xəbərdarlıq, bir etiraz aksiyası tədbir keçirməlidir, notası verməlidir ki, mənim xalqımdan bu cür Cürədə çatar. Demirəm bir sərt formada öz vətəndaşlarına axı, Məhrədin müəllim indi saydı bir neçə... Onların nökərləri verir. Nökər ağıya nə dər nota verə bilər? Deməli, Namizəd bəy, ictimaiyyəti çaşdırmaq üçün o versiyanı ortaya atdılar ki, güya bunun oturaqlıq izni müddəti başa çatıbmış. Deportasiya olunmalıdır güya. Amma əslində elə deyil. Əslində elə deyil. Bunun hələ ayın 16-sında, mayın 16-sında başa çatacaqdır. Demək, belə çıxır ki, o faktda var ki, əslində heç bunun... Amma məhkəmədə bu gizlənməsi deyir ki, 20-dən artıq Azərbaycan abşinası... Fark barəsində danosluq edir. Bəli. Ki, FSB-yə də, məhkəməyə də. Bunun hamısı da eyni məzmunu. İctimaiyyəti çaşdırmaq üçün o versiyanın ortaya atdılar ki, güya bunun oturaqlıq izni başa çatırmış. Bizim dövlət üçün ən alçaldıcı məqam ondan ibarətdir ki, Fuadın sabah Rusiyadan bu formada deportasiya olunmasını da bizim özümüzün üzərinə qoyacaqlar ki, sizin diaspor təşkilatlarının, nümayəndələrin, Rusiyanın inzibati orqanlarına yazdığı ərizələrdən, şikayətlərin əsasında Fuada qarşı bu hərəkətləri etmişik. Ən acınacaqlı budur. Yenə də bizim xalqın alçaldıcı bir məqam ortaya çıxır. İndi güman olunur ki, ayın 28-də, yəni 2 gündən sonra Ali 28-də deportasiya olunur. Bakı göndərilir. Göndərilir. Xüsusi reisman, təyərini göndərilir. Şehirlər kesilirdi bu Rusiya səhərində. Deyəcəm, indi ona da gəldim. Mənə yeri gəlmişəm bunu deyək ki, bizim xalqımızın bir gözəl atalarımız var. Deyir, dəvəni toya oynamaq üçün çağırmıyorlar. Dəvəni çağırırlar ki, toyda işləsinlər, yükləsinlər. İndi canları yanlarından Fuad Abbasova bura göndərmirlər. Bir despot rejimindən, diktatura rejimindən deportasiya edirlər, digər diktatura. Fikirləşir, fikirlərini həbs edə bilirlər burada. Burada nə desən eləyərlər? İnanın nə desən eləyərlər Fuad. Sən kim idin öz başına orada diaspora fəaliyyəti ilə, diaspora təşkilatlandırırdın? Sən kim idin oradan Azərbaycanlarla ermənilər arasında barışıq biz istəyirik, barışığa cəhd edirik, sən orada münaqişə yaradırsan. Tapacaqlar, bunlar tapacaqlar. Bizim hakimiyyətin belə bir şey var. Bir əvvəlcə həbs elə. Əslində qalanda deportasiya adı ilə Rusiyadan çıxarılırsa, bu adam təyyarədən düşməklə azad olunmalıdır. Yəni, sərbəst buraxılmalıdır. İndi görək bu baş verəcək mi? Mən belə hesab edirəm ki, Fuad bir milli qəhrəman kimi hərəkət edir. Azərbaycan dövlətinin, Azərbaycan xalqının başını aşağı eləyəcək heç bir hərəkət edir. Əksinə, bütün Türk dünyasının başını ucu eləyən bir hərəkət edir. Lazım idi ki, İlham Əliyev o həbsdə ola-ola orada saxlama kamerada, saxlama yerində ola-ola buradan onu mükafatlandırmağa haqqında bir fərman verir. Təxəzim məlum, bu özü lazım deyil. Əslində, şəxsdaşı müdafiə etməlidir. Dost ordeni ilə, nə bir vətən qarşısına xidmətlərinə görə medalı ilə, bir tərəqi medalı ilə nə iləsə mükafatlandırıydı. Dünya erməniləri də görəyir ki, dünya səfələnmiş o təşkilatlanmış erməniləri də görəyir ki, sözünüzün qüvvətinə böyük ən... Azərbaycan prezidenti
öz vətəndaşının yanındadır. Təəssüf ki, eləmədi. Amma Jirinovskiyə Azərbaycanları boyuna adlandıran, özü istəyirəm bu ifadəmə görə, Azərbaycanları boyuna adlandıran dönə-dönə özlə. Jirinovskiyə burada ordeni verdi. O Solovyova nəsə ona da bir medal verdi. Yəni, müzləri həsinətdir, yadama medal verdi. Biz bunların yerində heç bir lazım deyə bilərik. Bunların yerində isə. İndi biz çalışmalıyıq ki, ayın 28-də Fuad Abbasoğlu təşkilatlanıq beynəlxalq hava limanında layiq olduğu səviyyədə qarşıya. Onu öyrənmək lazımdır, nə vaxt gəlir. Çıxaq ora, onu da o psifəsini görsün ki, xalqı onun arxasındadır. Biz ayın 22-si, may ayını nəzərə tuturam, bir neçə 2-3 gündən qalxdıq. 22-si, 23-ü və 24-ü. 3 gün qaladıq, saat 2 tamamda 14 mol oldu. Rusiya səfərinin qarşısında ehtiraz aksiyası təşkil edədik. Təxminən 50-100 arası adam, çox deyildi buna, amma... Kifayət qədərdir mümkün. Bəli. Onlar gəlirdi, çox yaxşı da rezonans verdi. Səfərin nümayəndəsi çıxdı, bizə qarşı adım. Yəni, yerləşir, sosial şəbəkələrlə var bu. O deyirdi ki, nümayəndə qarşı, sər nəyə gəlirsiniz? Elxi, hər gün gələcək. Təsəvvürəm, ayın 24-də 50-60, laq qoç çox olaq biz 80 nəfər. Bax, belə bir həcmdə ehtirazçılar yığışmış ora, üçüncü dəfə gedəndə, ayın 24-də gedəndə. 100-dən artıq polis var idi. Azərbaycan hakimiyyəti 100-dən artıq polis duymuşdur. Həbs olunan olmalı? Daxil qoşunlar, yox, cürət elib heç kimi həbs eləmədilər. Amma açığı o polislərlə. Məsələn, indi axsaqlar kimi məni, həm də onlar bilirlər ki, mənim Şünastan uzun illər prokuror olurlar, mən işləmişim. Daha çox maya yaxınlaşırdı, deyil, biz də istəyirik, öz başına 100 adamımız buradan alaraq, töküblər də bura, çıxın yerimizi işə salmayın, elədiniz bu bəsdir, biz də istəyirik. Fəxrəddin bəy, həmən görüş zamanı Rusiya səfirliyinin nümayəndəsinin hərəkətləri məncə... Bu adam deməli, belə də, biz bunu ehtiraz aksiyası olaraq... O münasibəti biz Azərbaycan hakimiyyətindən görmədik. Ehtiraz aksiyası olaraq bunu təşkil edəm ki, onun nümayəndə bizə nə dedi? Sonra ikinci dəfə ayın 24-də iki nəfər içəri dəvət elədilər, səhv özü məsələn onlara da izah verdi. Biz sizin müraciətinizi, bax burada da başlığınız, müraciəti oxudunuz, imzaladınız, bizə təqdim elədiniz. Təxminən bir 100 adamın imzası ilə müraciəti təqdim eləmişik. Dedi, bizim əlimizdən gələn nədir? Biz səfirliyik. Biz bunu çatdırırıq. Dövlətimizin rəhbərliyinə, Rusiya Federasiyası Prezidentinin aparatına. FSB-yə, Ali Məhkəməsinə, Xaricilər Nazirliyinə falan dedi, müxtəlif yerlərə bizim əlimizdən gələn ancaq bu ki, sizin bu ehtirazı ki, cəmat burada narahatdır, yığışırlar səfirliyin qabarını, ehtiraz aksiyası keçirdilər. Basqada yerləşən səfirliyimizin qarşısında da ehtiraz aksiyası keçirdi, orada yaşayan Azərbaycanlarımız. Bu da bir şey. Balazıda olsa keçirdilər. Yox, onlar hal-hazırda həbsdə olduğu yerə Azərbaycanlılar gəldilər, çox adamlar yığıldı. Hətta Rusiyanın hakimiyyət orqanları ne edirlər? Ora gələn, o həbs olunan yerə gələn adamların hamısı qeydiyyatı alırlar. Hamısı pasportla qeydiyyatı alırlar ki, kim gəlir? Deyəsən, bir dənə orada olan səfirimiz Polat Bülbüloğlu bu arada ümumiyyətlə reaksiya vermək bu hadisələrə. Görünür, o tapşırıq edir ki, reaksiya vermək. Çox qəribədir. Bu boyda səs ki, yaransın həm iki ölkə arasında, iki xalqlar arasında, Bakıda belə insanların etiraz aksiyası keçirildi, Moskvada Azərbaycanlıların etiraz aksiyası keçirildi. Çox qəribədir ki, bizim Moskvada olan səfirliyimiz buna ümumiyyətlə reaksiya verməlidir. Səfirin özü Polat Bülbüloğlu. Nə qədər ki, buradan ora komanda getməyib, komanda verilməyib ki, Polat Bülbüloğlu öz başına qoşul deyilir. Ümumiyyətlə səfirliklər hamısı Xaricilər Nazirliyindən tapşırıq alır. Bizim də Xaricilər Nazirliyimiz uşaqlar, İlmar Məmmədov hər işlə məşğuldur. Bir dənə siyasətdən başqa. Və durub çıxışı, 10 dəqiqə, 50 dəqiqə çıxış edəsən, 3 dənəmin dediyi nə dedi, başa düşmək olur. Çox təəssüf. Bəlkə də Azərbaycanda Xaricilər Nazirliyində onun qədər yerində olmayan ikinci bir Xaricilər Nazirliyi olmayıb. Bu adamın, gələk deyəm də, heç bir, bunda nə vətənpərvəri, nə öz doğma dilin bilmək, nə bir, sonra, necə, səbəri göstərmiş olsaydı, səbəri gecə ilə bunu gedək. Sən tam razıyam. Bax, hadisə bir məsələni böyük müzakirə edirik, baş vermiş bir hadisəni müzakirə edirik və müxtəlif ölkə həyatının müxtəlif hissələrinə toxunuruq da, məsələn, xarici siyasət məsələsinə, diaspor məsələsinə və hər tərəf araşdırdıqca nə qədər bərbat bir vəziyyətdə olduğunu, yəni ölkənin müxtəlif sahələrinə nə qədər bərbat bir vəziyyətdə olduğunu aşkar edirik. Heç bir, nə nazir yerindədir, nə təhsiliniz yerindədir, nə səhiyyəmizin acınacaqlı vəziyyəti bir düzəltmək çalışmaq istəyənlər vardır. Bunu deyirik, bax, vəzifəli şəxslərin, nazirlərin uzun müddət
vəzifədə oturmaları barədə. Səhiyyə naziri Oqtay Şirəliyev 20 ilə yaxındakı səhiyyə naziridir və səhiyyəmizin də hansı bir gündə olduğunu biz görürük. Qayıdıram siz dediyiniz kimi, Xarici İşlər Naziri Elmar Məmmədyalov 15 ildən artıqdır ki, bu adam Xarici İşlər Naziri vəzifəsini yerinə yetirir. Və yaxud da səfirlərimiz, Plotovluğun özü də 15 ilə yaxındır ki, Rusiya Federasiyasında Azərbaycanın səfiri vəzifəsini yerinə yetirir. Bunlar öz vəzifələrini yerinə yetirə bilmirlərsə, vəzifələrinin ötəsindən gələ bilmirlərsə, bunları həmən vəzifələrdə saxlamaq hansı zərurətdən irəli gəlir? Nəyə görə bizim bu ölkədə, yəni Elmar Məmmədyarov kimi bir Xarici İşlər Nazirliyini aparan bir başqa adam, savadlı, təhsilli bir adam tapılıb o əvəz oluna bilməz. Dünya praktikasında var ki, bir vəzifədə bir nəfər ən çoxu 8-10 il işləyə bilər. 15-20 il bir vəzifədə işləmək həmən şəxsin artıq paslanması, öz qüvvəsinin tükənməsi deməkdir. Bunu başa düşmək üçün, bilmirəm ki, biz kimə çatdıraq? Buyurun. Azərbaycan Respublikasının İnsan Hüquqları üzrə müvəkkili, yəni Ombudsman Elmira Süleymanova, bəli. Görürsünüz, hətta bu da səsini çıxartmadı. Doğru, çox qəribə. 82-83 yaşlı Elmira Süleymanova səsini çıxartmadı. Deməli, bu da bir daha təsdiq edir. Bu da bir daha təsdiq. Azərbaycan hakimiyyətinin bu işdə əli var. Doğru, çox qəribə. Bəli, bütün bu faktlar təsdiq edir. Ayaz Quliyevin, deputat Ayaz Quliyevin, Azay Quliyevin sədri ilə rəhbərdə o qeyri hökumət təşkilatları asosiasiyası və nə formunun pulları bölür orada. Müxtəlif qeyri hökumət təşkilatları var. Heç onsuz onları qoymadılar səsini çıxartmağa ki, dünyada Amnesty International elə bir var, bəli. Sonra o Human Rights. Bəli, Human Rights. Bu təşkilat var. Sonra işgəncələr əleyhinə müxtəlif beynəlxalq təşkilatlar var. Bunlar heç olmasa bizim qeyri hökumət təşkilatları. ATƏT-in İnsan Hüquqları Bürosu var. Bunlara müraciət edilir. Qoymadılar, heç birinə qoymadılar. Çünki hakimiyyəti bu işdə. Bu işin təşkilatçı Azərbaycan siyasi hakimiyyətidir, siyasi rəhbərliyidir. Biz bu söhbətimizi elə eşitmişdik ki, biz sizə bir atamız misal verin. Bu yaxınlarda Gürcistanın prezidenti gəlmişdi Azərbaycana. Onun səfər proqramında bir məsələ də vardı ki, qalxda orada bir 7000 sayda bir millət var. Buradan getdi, qalxdı o 7000 nəfərlə görüşdü. Yəni həm də bir jest elədi Azərbaycan hakimiyyətindəki. Bəli, biz öz vətəndaşlarımızı sahib çıxırıq. 500 mindən çox Rusiyada Azərbaycanlı yaşayır. 1 milyon adam yaşayır. Xalçanovların başlarına gətirən müsibəti Azərbaycan hakimiyyəti münasibətlidir. Bəli, 2 gün bundan da bax yazmışlar ki, Rusiyada hansısa şəhərdə polis bölməsində bir Azərbaycanı döyədi, öldürüblər. Bir gün də yəni bu ona görə bu münasibətin qarşısında təkcə Fuad Bey nə qədər Azərbaycanlılar ki var Rusiyada. Onlar hamısı əzab çəkirlər. Yəni yersiz də bir növ necə keçbəcə taciklərin və yaxud da ki öz bəylərin daha çox hüquqlara müdafiə edir. Nəyə görə? Bunlar bu şəxslər bu 500 min insan axı kefdən getmir. Azərbaycan daxilindən vətəndaşa sahib duran var ki, hələ Rusiyada və Avropada olan vətəndaşlarımızı sahib etsinlər. Bəli, Azərbaycan hakimiyyəti, yəni rəsmi surətdə, heç bir beynəlxalq təşkilata bu haqda müraciət edə bilməz. Yenə dediyim kimi, birincisi özü təşkil edir bunu. İkincisi də ona görə edə bilməsi. Bütün beynəlxalq təşkilatların yanında üzü qararaq. Müraciət edərsə, deyərlər ki, sən özün öz ölkənlə vətəndaşların başına oyun açırsan. Nə var burada? Fuad Ələsiyarov, Fuad Abbasovun qoluna qandal vurublar, bir də sürüblər yerinə. Sən vətəndaşlarını sən vətəndaşların orada nə edirsən? Hansı günə bizə müraciət eləmişsən? İlham Əliyev bunu cavab. Digər bir önəmli misalı, məsələn, mən istəyirəm izləyicilərimizi də diqqətinə çatdırım. Həbs olunduğu, Sviyan, daha doğrusu isə saxlanıldığı Fuad Abbasovun harasa bir 10 gündür, 10 günə yaxındır. Kütləvi informasiya vasitələri Rusiyadakı anti-Azərbaycan bölgəyini nətər aktivləşiblər. Özdə ermənilər bu dəqiqə Gürcistan məsələsi, Gürcistanla Azərbaycanın arasında məbəd məsələsi yox, David Karadzhi deyirlər, biz ona keşikçidə məbəd deyirik. O məsələyə görə var, bəli. Sırf Gürcü, bəli, Azərbaycan torpaq silahçısıdır, cinayətkar bir ölkədir, filandır, o torpaq elə Gürcistanınkidir, verilməlidir, o məbəd Gürcistanınkidir, verilməlidir bunlara. İzvestiya qəzetində 2 gün bundan əvvəl böyük bir məqalə çıxdı Qarabağ haqqında. Şuşanın qədim erməni şəhəri kimi təqdim edilir. Belə şeylər getdikcə artır. Daha cavab verəsə adam da yoxdur orada. Fuad Abbasovuzu onunla belə edirlər.
Amma ağıllı hakimiyyət Fuad Abbasovun potensialından istifadə eləməli idi. Davran, mən fikirləşirəm ki, az da olsa bu gün bu məsələyə biz öz həm hüquqi cəhətdən, həm ictimai cəhətdən öz fikirlərimizi ifadə etdik və hesab edirəm ki, həm cəmiyyətimiz, həm də ayrı şəxslər, həm də hakimiyyət bu məsələdən bir müsbət nəticə çıxaracaqdır. Eyni zamanda onu da deyim ki, artıq belə qərar gəlmişik ki, Fuad bura gələcək 5 yaşlı yuxşas, biz onunla görüşəcəyik. Elə sizin də iştirak gözünə görüşəcəyik. Bütün bu baş verənlər müzakirə olacaq. Bu məsələ əslində beynəlxalq səviyyəli məsələdir. Rusiyanın nəhayət bir dəfə də olsa, heç olmasa hakimiyyət qorxusundan demir. Və bu vətəndaş cəmiyyətini əvvəlsin deyək. Biz bu məsələdə o Fuada qarşı törədilən o vəşiliyi, ona qarşı əvvəlsizdir. Biz qarşısını almasın, beynəlxalq səviyyəli məsələdir. Bəli, etirazımızı bildirməli yəni azdır. Rusiya hökuməti də görməlidir ki, hakimiyyət bir tərəfə, vətəndaşlar buna etirazlarını bildirirlər. Hörmətlə yanaşmalıdır başqa ölkənin xalqına, vətəndaşına. O görür ki, əgər Azərbaycan öz vətəndaşına, başqa ölkədəki vətəndaşına belə laqeyd münasibət göstərirsə, bu hakimiyyətdən hansı qanunla əməlləndirmək gözlənilir? Buna görə bundan sonra biz yuxşunasların da üzərində vəzifə düşür ki, inşallah gələndən sonra, azad olundan sonra, biz onunla məsələlərin, ona qarşı olan bu haqsızlığın hüquq müstəvisində həll olunmasını biz hökmən çalışacağıq. Buna görə mən sizə hər birinizə təşəkkür edirəm. Sizə çox sağ olun. Mən ümid edirəm ki, tezindən biz Fuad bəylə görüşəcəyik və yaxşı olar ki, deyim ki, biz onun iştirakindən müzakirə edirik. Onun iştirakindən müzakirə edirik və bundan sonra ümumiyyətlə Azərbaycanda ağırlı hansısa proseslər, məsələlər varsa, biz hüquqşünasların bu məsələdə konkret mövqeyimiz olmalıdır, müzakirə aparmalıyıq, öz fikirlərimizi deməliyik. Çox sağ olun. Sağ olun. Məzmunlar, izləyicilər, təşəkkür edirik. Çox sağ olun. Var olun.